O alim alimdir ki, Allaha görə sözü deyir. Və heç bir başqa şeyi nəzərdə tutmaya, pul, para, vəzifəyə görə fikrini dəyişməyə. Bir o axund var idi, gördü ki, bir məscidə gələn gündə məscidə gəlir, götürür o, evdə qalmış o bayatlı çörəkləri tökür zibil yeşiyinə. Dedi, sən belə eləmə, bu günahdır. Dedi, nə eləyim? Dedi, mənim də pişiyim var, onu ver. Mən o pişiyə verim. Həm o savab olsun, həm də sən günah eləməyəsin. Bu israfdır, bu günahdır. Nəsə, bu gündə gətirirdi bu çörəkləri, qırıntıları, bu bayat çörəkləri axunda verirdi, axurda yaparır, verirdi pişiyə. Bir gün axun eşitdi ki, bu kişi arasında, bu kişi ilə başqa bir möminin arasında ixtilaf yaranıb bir məsələdə. Amma haqq o birisi ilədir. O birisi möminlədir. Bu kişi götürdü bu pişiyi, apardı meşəyə, azdırdı, gəldi. Bunlar namazdan sonra yaxınlaşdılar, dedilər ki, bəs biz səni hakim edirik, sən qərar ver ginən. Mən bunu istəyirəm, o məsələm belədir. Hansımız haqqı kişi, axun da Allah adamı idi. Allahdan qorxan insan dedi ki, sən yox, bu haqdır. Dedi, axı, belə olmamalıdır. Duz var, çörək var, dostluq var, qardaşlıq var. Dedi, yox da, bu haqdır. Sən sözə qulaq as. Dedi, axı, o çörəklər nə oldu? Dedi, mənim qardaşım, o pişiyi ilə gedib azdırmışam orada. Gəlmişəm, bu hökmü rahat eləyə bilir. O pişiyi getdim, çoxları pişiyi azdıra bilmir, o pişiyi onları azdırır. O pişiyi azdırmaq lazımdır. Özü də baxın, bu misalda var, ha. Bu misalda o çörək qırıntılarıdır, ha. O çörək qırıntılarını o mollalar verərlər. O mollalar ki, hansısa pulunun dalıca düşür, hansısa bir vəzifəyə düşür, onlara heç də isti çörək verməzlər. Onlara təzə təndirdən çıxan çörəyi verməzlər. Onlara evdə qalan bayatı, o çörək qırıntılarını verərlər. O qırıntını verər, deyər, dinimi mənə verir. Dinimi mənə sanır. İmamlar da öz həyatında bizə bunu ispat ediblər, bizə bunu tövsiyə ediblər ki, heç zaman, heç zaman Allahın sözünü kimsəyə görə təxirə salmayın, dəyişməyin, Allahın sözünü deyin. Hansısa pulun qırıntına düşməyin, hansısa pulunun puluna görə fikrinizi dəyişməyin. Allahın sözünü deyin, hər şey Allahdadır. Baxın, bu çox mühüm bir məsələdir. Mömin bəsirətli olmalıdır. Təcridlər göstərirlər əvvəla, özünküləşdirərlər. Göründə özünküləşdirə bilmir, pulla, para ilə, təzirlə, sonra göstərir, alternativ yaradır.